İlahi, bu qanun nə qəribədir? Bir ölümün canı xilas eyləyə, vətəni uğrunda can verənlərə, yaradan cənnəti miras eyləyə. Hər kəsə bəyandır bu ki, həmişə şəhiddən cənnətin qoxusu gəlib. Bu vətən nə gözəl laylay deyib ki, bu qədər igidin yuxusu gəlib. Canlı şəhid, yaşayan canlı şəhid. Torpağın üstündəki bircə damcı qanlı şəhid. Elə bir rütbədir ki, hər bir şəsənəsi olmaz. İnsanın alisidir, gör necə insandı şəhid. Yaşan afətli əcəlsin, fəlakətli ölüm. İki vətən torpağı uğrundakı qurbanlı şəhid. Şəhidin yeri cənnətdir, buyurdu yaradan. Cənnəti axtaran hər bir kəsə ünvandı şəhid. Düşdü çox böyük Çünkü unutmakla bizlere nüksandı şehit. Ağır ağlayanlar hem de senden gurur duyur. Sen bakma gözlerinde yaşlar ve insandı şehit. Sen ama tutulur kurur bakta kalan her bir kez. Ele bir hastelenmişi bize olmalı şehit. Mezarın üstüne giren yolda fedadır canımız. Bizler ne çare aleme sultandı şehit. Bir budak olun. Bedeni torpağa feda ettiniz. Bu beden sağ olun.